Təhsil avtobusu Nəsimi yay məktəbinin məqsədi əlavə təhsil imkanları ilə şagirdlərin biliyinin, dünya görüşünün artırılması və Nəsimi yaradıcılığının tanıdılmasıdır. Bu sözləri Təhsil Nazirinin müavini Firudin Qurbanov Nəsimi ilinə həsr olunan Təhsil avtobusu Nəsimi yay məktəbi ilə bağlı keçirilən mətbuat konfransında qeyd etdi. Bizim əsasən sərhəd bölgələrinə şagirdləri ilə deməli bu təlimlər keçiriləcək, bu çox vacibdir. Qusarda, Rəcub Mərcanlıda, Qazaxda, Astarada, Şamaxıda çox mühüm Azərbaycanın bölgələridir və çox yaxşı ki, belə bir marşrut seçilib. Hesab edirəm ki, bu bölgələrdə bizim şagirdlər imkan olacaq ki, onlar yeniliklərlə tanış olsunlar. İyulun 23-dən 29-una dək davam edəcək yay məktəbi çərçivəsində ölkənin 5 bölgəsində yaşayan şagirdlər peşə, natiqlik, incəsənət, fərdi inkişaf təlimləri və intellektual yarışlarda iştirak edəcəklər. Qeyd edək ki, təhsil avtobusu yay məktəbi Azərbaycan üçün Öyrət Milli Təhsil Proqramının ölkəmizdə müxtəlif şəhər və rayonlarını əhatə edən təhsil marafonudur.